kişi həyat yoldaşı ilə əlbir olub, öz ata və anasını baltalayaraq qətlə yetirib. Dəhşətli hadisə Masallı rayonunun Miyənkü kəndində baş verib. 28 yaşlı Azər Ağayev həyat yoldaşı Avsüdə Ağayeva ilə birlikdə ailə məişət münaqişəsi zəminində münaqişə etdiyi atası 55 yaşlı Etibar Ağayevi və anası 55 yaşlı Rəfiqə Ağayevanı balta ilə öldürərək cəsədlərini tövlənin içində bastırıb və üzərini betonla örtüb. Hər gün savaşırdılar bir-birinə. Ona görə də öldürdü, arxayın ol dedi. Dedi, görmüsən necə betonlayıb bunu? Deyir ki, bunları görə bilməzlər. Hadisə iyunun 5-də baş verib. Azər Ağayev maraqlananları valideynlərindən Rusiyaya yollandığını deyib. Daha sonra isə o, Masallı rayon polis şöbəsinə gələrək ata-anasının itkin düşməsi barədə məlumat verib. Araşdırmadan sonra Azər Ağayev şübhəli şəxs qismində saxlanılıb. O, istintaqa verdiyi izahatında valideynlərini ailə münaqişəsi zəminində öldürdüyünü etiraf edib. Azər Ağayev cinayət əməlini həyat yoldaşı Asudə Ağayeva ilə əlbir olaraq törətdiklərini bildirib. Məlum olub ki, onlar öz cinayət əməllərini ört-basdır etmək üçün kişi və qadının itkin düşməsi barədə polisə yalan məlumat veriblər. Hər iki meyit bastırıldığı yerdən çıxarılaraq müayinə üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayonlararası şöbəsinə təhvil verilib. Qətli törədənlər isə tutularaq istintaqa təhvil verilib. Hadisəni törədən şəxslərin 3 az yaşlı qız övladları var.